Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Orta ixtisas təhsili müəssisələrində kollec keçirilən ilkin monitorinqlər yekunlaşıb. Bu barədə Ə-Report Əun sorğusuna cavab olaraq Elm və Ali Təhsil üzrə Dövlət Agentliyindən məlumat verilib. Qeyd olunub ki, agentlik Bakı şəhərində yerləşən 14 orta ixtisas təhsil müəssisəsində monitorinqlər keçirib. Bildirilib ki, nəticədə Ağdam Dövlət Sosial-İqtisadi Kolleci, Azərbaycan Dövlət İqtisad Universitetinin nəzdində Sosial-İqtisadi Kolleci, Adyunun nəzdində Qida Sənayesi Kolleci və Adyunun nəzdində Azərbaycan Maliyyə-İqtisad Kollecinin direktorları və Azərbaycan Dövlət Pedagoji Universitetinin nəzdində Azərbaycan Dövlət Pedagoji Kollecilərinin tədris işləri üzrə direktor müavini vəzifələrindən azad ediliblər.